Əməkdaşsınız. Bakı Ağır Cinayətlər Məhkəməsindən xəbər veririk. Azərbaycan ərazisində terror təxribat törədən erməni silahlı dəstəsinin 14 üzvünün məhkəməsi davam etdirilir. Qeyd edim ki, məhkəmə səhər saatlarından etibarən başlayıb və məhkəməyə sədrliyi hakim Əfqan Hacıyev edir. Artıq məhkəmə prosesi zamanı təqsirləndirilən şəxslərin anket məlumatları toplandı, onlar dindirildilər və daha sonra ittiham aktı elan olundu. Qeyd edim ki, ittihama görə təqsirləndirilən şəxslər qanunsuz şəkildə oldu silah, döyüş sursatı, partlayıcı maddələr və qurğular əldə edərək qanunvericilikdə nəzərə tutulmayan silahlı birləşmələr yaradıblar. Həmin şəxslər ötən il 26-27 noyabr tarixlərində dövlət sərhədini qanunsuz olaraq keçərək Xocavənd rayonunun Hadrut qəsəbəsində yerləşən meşəlik ərazidə məskunlaşıblar və təqsirləndirilən şəxslər ötən il dekabrın 13-nə qədər həmin ərazidə terror təxribat əməlləri törədiblər. Bir məsələni diqqətinizə çatdırmaq istəyirəm. İttiham aktı elan olunduqdan sonra hakim Əfqan Hacıyev bildirdi ki, ittiham məhkəmə istintaqında öz təsdiqini taparsa, həmin təqsirləndirilən 14 nəfər 14 ildən 20 il müddətinə qədər azadlıqdan məhrum edilə bilər. Həmçinin bir məqam da var ki, onlar ömürlük də azadlıqdan məhrum edilə bilərlər. İttihama münasibət bildirən erməni terrorçular isə özlərini qismən təqsirli bildilər və onlar bildirdilər ki, Azərbaycan ərazisinə daxil olduğu zaman onlar sərhədi pozduqlarını bilməyiblər. Yəni, onların Azərbaycan ərazisində olduqlarından xəbərləri olmayıb. Onlar dindirilmə zamanı bunları bildirdilər. Qeyd edim ki, 14 silahlı dəstənin birləşmə üzvünün məhkəməsi barədə daha ətraflı məlumatları Real TV-nin efirindən əldə edə biləcəksiniz. Odur ki, növbəti buraxılışlarımızı izləməkdə davam edin.